Mənə dahilərin kəlamlarından sual verdi. Hə, taban yalayan, bunu mənə İlham Əliyev demişdi. Çox sevdim bu sözü mən. Həqiqətən sevdim ha, etiraf eləyirəm. Çünki onun arxasında yan sözü var. Belə qoruma uşaq olanda demişdi. Var mı yenə o sözlərdən, o kəlamlardan? İki qovan. Bəli. Bu sözü də tək mən sevmədim. Demək, olar ki, bu sözü hamı sevdi. Ailədə, uşaqda, evdə, anayazada hamısı bu sözü sevdilər, elə qızlar da. Bu da qəşək sözdür. Nə oldu, Paşinyan? Hə, çox sevdim bu sözü də. Vuruldum bu sözə. Özə bütün dünyada hamının ağzına düşüb bu sözlər. Çox sağ olun. Çalan əlləriniz belə var olsun. Yorulmasın əlləriniz. Belə təşəkkür edirəm hamımıza. Təlxək. Təlxək də qəşək sözdür. Yaraşır. Yaraşır. Evdə bu sözlərin hamısı.